Salam, xəbərlərə baxırsınız. Dövlət Təhlükəsizlik Xidməti antiterror əməliyyatı keçirib. Xarici xüsusi xidmət orqanlarına çalışan Azərbaycan Respublikası vətəndaşları barədə məlumat toplayıb, onları müxtəlif işgüzar münasibətlər zəminində xarici xüsusi xidmət orqanlarının əlaqəsinə cəlb edən Mingəçevir sakini Anar Ələkbərov Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi əməliyyatı zamanı həbs edilib. O, vətənə xəyanətdə ittiham olunur. Dövlət Təhlükəsizliyi Xidmətində davam edən istintaq əməliyyat tədbirləri zamanı Azərbaycan vətəndaşı Mingəçevir şəhər sakini Ələkbərov Anar Vaqifoğlu dövlətə xəyanət cinayətində şübhəli şəxs qismində saxlanılıb. Dövlət Təhlükəsizliyi Xidmətinin İctimai Əlaqələr Şöbəsindən verilən məlumata görə müəyyən olunub ki, Anar Ələkbərov 2016-cı ilin mart ayında xarici ölkə ərazisində xarici xüsusi xidmət orqanları nümayəndələri tərəfindən maddi maraq müqabilində məxfi əməkdaşlığa cəlb edilib. Həmin şəxslər Anar Ələkbərova xaricdə ticarət əlaqələri olan bəzi Azərbaycan Respublikası vətəndaşları barədə məlumat toplayıb, onları müxtəlif işgüzar münasibətlər zəminində xarici xüsusi xidmət orqanlarının əlaqəsinə cəlb etmək, Azərbaycan xüsusi xidmət orqanlarının əməkdaşları və Azərbaycanda fəaliyyət göstərən konkret ölkələrin səfirliklərinin nümayəndələri, Müdafiə Nazirliyinin N sayılı hərbi hissəsi haqqında məlumat toplamaq barədə tapşırıqlar vermişdi. Anar Ələkbərov ötən müddət ərzində bu tapşırıqları yerinə yetirilməsi istiqamətində konkret işlər görüb. Araşdırmalar zamanı Anar Ələkbərovanın Azərbaycan Respublikasının dövlət təhlükəsizliyi maraqlarına zidd olaraq topladığı və gizliliyinin qorunduğunu güman etdiyi mobil internet təminatına istifadə etməklə xarici xüsusi xidmət orqanlarına ötürdüyü məlumatlar əldə edilib. İş üzrə digər çoxsaylı dəlillər toplanılıb. O, cinayət əməllərini etiraf edərək təfərrüatları barədə ətraflı məlumat verib. Anar Ələkbərov Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 274-cü maddəsi ilə həbs edilib. Qobustan həbsxanasından xoşa gəlməz xəbərlər almaqda davam edirik. İlahiyyatçı Talib Bağırzadənin xanımı Leyla İsmailzadə Qobustan həbsxanasında baş verənlərdən danışıb. Leyla xanımın sözlərinə görə, artıq uzun müddətdir ki, Talibdən heç bir xəbər ala bilmirlər, hətta vəkili belə onunla görüşə bilmir. Müsəlman Birliyi Hərəkatının sədri ilahiyyatçı Talib Bağırovun ailə üzvləri onun taleyinə narahatdır. İlahiyyatçının həyat yoldaşı Leyla İsmailzadə ərinin aclıq aksiyası keçirdiyini eşitsələr də hansı vəziyyətdə olmasından xəbərləri yoxdur. Çünki 10 gündən çoxdur ki, nə evə zəng edir, nə də vəkili onunla görüşə bilir. Onunla sonuncu dəfə yanvarın 28-də danışılıb. Leyla İsmailzadənin sözlərinə görə, Qobustandakı qapalı həbsxana rejimində cəza çəkən məhbuslara 2 ayda bir dəfə sovqat göndərmək, 3 aydan bir də qısa müddətli görüş nəzərdə tutulub. Sonuncu görüşdən sonra bu müddət tamam olmadığından ailə üzvləri həbsxanaya gedib ona baş çəkə bilmirlər. İsmailzadənin deməsinə görə, onların narahatlığını, həmçinin Talib Bağırovun həbsxanada özünə və digər nardara məhbuslarına təzyiqlərə etiraz olaraq 9 gündür aclıq etməsi barədə iddiaları nəzərə alaraq vəkili Bəhruz Bayramov fevralın 8-də onunla görüşmək məqsədilə həbsxanaya gedib, lakin o müdafiə etdiyi şəxs ilə görüşə bilməyib. Leyla İsmailzadənin deməsinə görə vəkilə bildiriblər ki, Talib Bağırov onunla görüşməkdən imtina edib. Leyla İsmailzadə həbələ vurğulayıb ki, vəkilin həbsxanaya gedib gəlməsindən sonra daha çox narahat olmağa başlayıblar. Bu adamın vəziyyəti normaldırsa, hər şey qaydasındadırsa, vəkillə görüşdə niyə imtina etməlidir deyə suallar doğur. Həbsxananın rəisi özü vəkillə görüşüb və deyib ki, Talihin heç bir problemi yoxdur. Vəkil aclıq aksiyasını soruşanda isə cavabı belə olub, düzdür, Talih özü aclıq elədiyini deyir, amma mən hiss eləməmişəm. Müsavat Partiyasının üzvü Azad Həsənovun bugün ilkin məhkəmə hazırlıq prosesi keçirilib. 2018-ci ildə Litvadan atasını ziyarətə gələn və Azərbaycanda həbs olunan Müsavat Partiyasının üzvü Azad Həsənovun bugün ilkin məhkəmə hazırlıq prosesi keçirilib. Vəkili Osman Kazımov bir neçə vəsaidət verib. Vəsaidətlərdən biri Azadın həbsinin ev dustaqlığı ilə əvəz olunması olub, amma vəsaidətlər rədd edilib. Azad Həsənov deməli Litva Respublikasında yaşayır, Müsavat Partiyasının üzvüdür. 2018-ci ilin oktyabr ayının 11-də Azərbaycan Respublikasına gəlib. Gəlişinin də səbəbi ondan ibarət olub ki, atası ağır xəstədir, onkoloji xəstədir.
atasına baş çəkmək üçün gəlib. Oktyabr ayının 11-də deyilə atası ilə görüşdükdən bir qədər sonra Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşları tərəfindən saxlanılıb, Bakı Şəhər Baş Polis İdarəsinə aparıblar və üzərinə narkotik vasitə qoyulub. 234.3-cü maddə ilə ittiham veriblər küllü miqdarda. Bugün də onun deməli məhkəmənin ilkin hazırlıq iclası idi. Biz tərəfimizdən vəsadət verildi onun həbs qətimkan tədbirinin ev dustaqlığı qətimkan tədbiri ilə əvəz edilməsinə. Təəssüf ki, məhkəmə istintaq dövründə yol verilən nöqsanlara yenidən yol verdi və heç bir qanunu əsas olmadan həbs qətimkan tədbirini ev dustaqlığı qətimkan tədbiri ilə əvəz etmədən saxladı. Yəni işin halı ümumiyyətlikcə bundan ibarətdir. Azad Həsənov Azərbaycanda cəmi 5-6 saat qalandan sonra onu polis əməkdaşları həbsə alıblar və üzərinə narkotik vasitə qoyublar. Həbsi siyasi motivli sayırsınız? Təbii həbs siyasi motivlidir, Müsavat Partiyasının üzvü olması ilə bağlıdır və Azad Həsənovu ilkin tutan gündən də məhz onun ancaq siyasi fəaliyyəti ilə maraqlanıblar, Facebook səhifəsində nələr yazıb, kimə yazıb. Onu sizə deyim ki, istintaqın yekununda hüquq mühafizə orqanının bir əməkdaşı dedi ki, biz maraqlandıq, gördük ki, Azad Həsənov heç kim haqqında təhqiramiz söz yazmayıb, ifadə işlətməyib və biz bunu yoxladıq, indi yəqin ki, obyektiv baxılar. Yəni, bunlar bununla etiraf edirlər ki, Azad Həsənovı sırf siyasi fəaliyyətinə görə həbs alıblar. Hər kəsə şad xəbər, maaşlar artırılacaq. Bu artım kimlərə şamil olacaq? Artımın miqdarı və daha ətraflı növbəti sujetdə. Prezident İlham Əliyev fevralın 8-də 2019-cu il tarixli sərəncamı ilə cari ilin martın 1-dən minimum əmək haqqının 38,5%, yəni 50 manat artırılaraq 180 manata çatdırılması dövlət büdcəsindən maliyyələşən təşkilatlarda və özəl sektorlarda çalışan azı 600 min işçinin əmək haqqının artmasına imkan verəcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə verilən məlumata görə, dövlət büdcəsindən maliyyələşən təşkilatlar üzrə bu artım əmək haqqları vahid tarif cədvəli üzrə ödənilən 450 mindən çox işçiyə şamil olunacaq. Onların sırasına daxil olanlar elm, səhiyyə, sosial təminat, mədəniyyət, gənclər və idman, kənd təsərrüfatı və s. müəssisələrdə çalışan işçilərdir. Eyni zamanda minimum əmək haqqı artımı özəl sektorlarda çalışan və əmək haqqı 180 manatdan az olan işçilərin əmək haqqının artmasına da səbəb olacaq. Prezidentin sərəncamı ilə minimum əmək haqqının artması muzla çalışanların azı 40%-nin əmək haqqlarının artmasına imkan verəcək. Minimum əmək haqqının artması üçün dövlət büdcəsindən illik 400 milyon manat, 2019-cu ilin 10 ayı 335 milyon manata dək əlavə vəsait ayrılacaq. Bu saatlıq bu qədər, axşam xəbərlərini izləməyi unutmayın.